Sərsəng su anbarının Ermənistan silahlı qüvvələrinin nəzarətində olması minlərlə hektar ərazinin susuz qalmasına səbəb olur. Bu hal Azərbaycan tərəfinə milyonlarla manat ziyan vurur. Sakinlərin bildirdiyinə görə bir vaxtlar bol suyu ilə seçilən Tərtər çayında suyun həcmi körpünün keçidinə qədər yüksəlib. Lakin ermənilərin əsas su mənbəyi olan Sərsək su anbarını işğal altında saxlaması nəticəsində hövzəyə axıdılan suyun həcmi tamamilə dayandırılıb. Təbii ki, bu da işğal altında olmayan ərazilərdə əhalinin suya olan tələbatında ciddi problemlər yaradır. 5 milyon 500 min kubmetr su həcminə malik olan Sərsək su anbarından vaxtilə saniyədə 90 kubmetr su axıdılıb. Həmin sudan Tərtər, Bərdə, Göranboy, Yevlax, Ağdam, Ağcəbədi və Ağdərə rayonları ərazisində 113 min hektar sahə su varılıb. Lakin artıq 23 ildir anbarın ermənilərin nəzarətində qalması həmin rayonların suya olan tələbatının ödənilməsində ciddi çətinliklər yaradır. Hazırda vaxtilə Sərsəng su anbarından gələn su ilə tələbatın ödənildiyi bəzi ərazilərdə subartezyan quyuları qazılıb. Lakin bu tələbatı ödəyə bilmir. Sahələri suvarmaq üçün su çatışmır. Məlum Qarabağ hadisələrindən sonra Sərsəng və Mədağız su anbarlarının, o cümlədən Tərtərçə hidroqovşağına daxil olan sağ sahil magistral kanalının tamamilə erməni işğal altına düşməsi ilə əlaqədar biz yalnız 36 min hektar sahəni suvarma suyu ilə, yəni Tərtər çayının suyu ilə təmin edə bilirik. Sərsəng su anbarından lazım olan vaxtlarda suyun buraxılmaması səbəbindən hazırda bölgədə yaşayan 400 minə yaxın insan əziyyət çəkir. Təsərrüfatçıların əkdikləri məhsullar su olmadığı üçün ya məhv olur, ya da az məhsul verir. Susuzluq ümumilikdə təbiətə ciddi ziyan vurur. Ermənilər su mənbəyini götürəndən bəri su anbarını, götürəndən bəri kətlər yanır, su yoxdur, tapılmır. Torpağımız məhv gedir, görsən quruyub gedir, hə. Ona kübrə verəsdə gəlib, verək tutan kübrə verdi. Onun su olmalıdır, sulamalı. Ona görə qalmış belə Allah. Sakinlər onu da deyirlər ki, bəzən ermənilər Sərsəng su anbarından suyu lazım olmayan vaxtlarda buraxırlar. Bu da bir çox hallarda onları ziyanla üzləşdirir. Sakinlər həm də ehtiyat edirlər ki, uzun müddət texniki xidmət göstərilməyən Sərsəng bəndi dağıla bilər. Nəticədə ətraf ərazilər suyun altında qalar. Qabil Babayev, Daşqın Abdullayev, Ziya İsmayılov, Tərtər.